sayılır gəlmişsiniz. Ümid edirəm ki, bu seminar hər bir üçün faydalı olacaq. Çünki demək olar ki, tam yaşdasınız ki, ixtisas kəşf edirsiniz və hər hansı ixtisasa aid olduğunuzu seçim edə bilərsiniz. Çünki bu elə bir ərəfədir ki, öz konkret roadmap'inizi, yəni siz özünüz üçün bir karyera çizirsiniz. Bilirsiniz ki, məsələn, böyüyəndə nə olacaq? IT sahəsini seçəcəksiniz, misal üçün başqa bir sahələr seçəcəksiniz. Bu artıq sizin qərarınızdan asılı olaraq dəyişir. Amma belki IT sahəsini seçəcəksinizsə, IT sahəsinin bir çox növləri var ki, mən bugün sizə web saytlardan danışacağım. Bu sahə ümumiyyətlə web saytdan yaradılması alanıdır. Əgər siz kursları müntəzəm olaraq izləyirsinizsə və ya da YouTube-da qarşınıza bir çox məlumatlar çıxırsa, bilirsiniz ki, bu front-end, back-end və ya da ki, full-stack proqramlaşdırma olaraq bu demək olar ki, qlobalda və ya da ki, lokal tanınır. Bütün dünyada bu sahə bu iki əsas istiqamətə bölünür. Yaxşı, ümumilikdə bunun sadə dildə necə təyin edilir? Ümumiyyətlə, mən belə izah edəcəm ki, aramızda bu sahəni bilənlər ola bilər, bilməyənlər ola bilər. Ona görə də bilənlərdən maksimum dərəcədə anlayış istəyirəm ki, biz bilməyənləri bu sahənin təfərrüatlarına qədər izah edək. Tam olaraq bu sahə web saytdan yaradılmasına məşğul olur. Bəs web sayt nədir? Baxın, fikir versiniz də təqdimat sırf bu yöndə hazırlanır. Yəqin ki, web sayt anlayışını çoxunuz bilirsinizdən. Günləri istifadə ediniz Facebook, Instagram, çox gənclər, siz yaşlı olanlar Instagram istifadə edirlər. Demək olar ki, Facebook'a çox da giriş olmur. Amma Instagram əvvəllər 2013-cü ildə web sayt üzərindən daxil oldu. Sonra da nə baş verdi? Fikir verirsə, zamanla artıq onlar peşələr mobil edirlər. Yəni, hər bir biznesin, belə deyək, istiqaməti nədir? Web saytdan mobil edirlər. İndi mən izah edəcəm tam olaraq web sayt nədir? Əvvəlcə özüm haqqında məlumat verim ki, bilirsiniz ki, məsələn, bu məlumatları kimdən alırsınız? Bu məlumatlar yeni başlayan amma anlıyorsa təcrübələrdən. Əlbəttə ki, çoxunuz üçün maraqlı ola bilər ki, yeni başlayan sizə şablon məlumatlar ötürə bilər. Amma təcrübəli biri ən azından sizə praktiki olaraq nəyisə göstərə bilər. Zəhmət olmasa növbəti slayda keçdim. Özüm haqqında məlumat vereyim. Mən Ənvər Xalid, Milli Aviasiya Akademiyasının İnformasiya Texnologiyaları və Sistemləri Mühəndisliyi üzrə bakalavr dərəcəsi almışam. Magistratura hal-hazırda üzərindən bir xeyli keçdi, amma düşündüm ki, 27 yaşında magistr təhsil almaq ən doğru seçimdir. Həm ixtisas üzrə biliklərə sahib olursunuz, həm də ki, ard-arda çox vaxt tələblər görürəm ki, bakalavr və magistr keçirlər, sırf əskərlikdə 2 il qazansınlar deyirlər. Amma nəzərə almaq lazımdır ki, magistratura elə bir seçimdir ki, yəni burada konkret bir qərarlar qoyursan ki, mən bu magistri nə üçün oxumalıyam? Əskərliyi 2 il müvəqqət almaq üçündür, yoxsa karyerada ixtisaslaşmaq üçün? Mən təbii ki, bunu sırf karyerada ixtisaslaşmaq üçün aldım. Magistraturanın Azərbaycan Texnik Universiteti, amma sıradan ixtisas yoxdur, sabah qruplarını seçdim. Əslində, balım kifayət belə düşürdü digər universitetlərə, amma sabah qruplarını tərcih etdim. Çünki, bilməm, sabah qruplarında təhsil alınız var. Nəsə öyrəndiniz orada? Bəli. Orada nəsə çoxlu məlumatlar öyrəndiniz? Sabah qrupları demək olar ki, ümumiyyətlə bu normal haldır ki, Azərbaycan universitetləri kifayət qədər o təhsili verə bilmir. Nəinki Azərbaycan, bütün universitetlər verədir. Sadəcə olaraq sabah qruplarının digər universitetlərin və ixtisaslarının fərqi olur ki, onlar sizə konkret sektor üçün yararlı olan roadmap verir. Roadmap bilsiz nədir? Onun fərqlisi. Məsələn, sən nələri öyrənməlisən ki, daha uğur qazana biləsən, böyük uğurlara çıxa biləsən. Amma standart təhsil heç vaxt sənə o istiqaməti verməyəcək. Nəzəri öyrənəcək, neçənci ilin proqramını öyrənəcək və təbii ki, o sənin üçün bir növ yararlı olmayacaq. İxtisasın ki, bir təhlükəsizlikdir. Sırf bu ixtisas seçməyinin səbəb olur. Niyə görə? Çünki hər kəsin istər həddəsdən başlar, izah edəcəm müsahibələrdir. İstər bir proqramlaşdırmadan başlar. Sizin yolunuz buradır. Kiber təhlükəsizlik. Niyə görə? Çünki yaratdığım proqram boşluq ola bilər. İndi izah edəcəm bunları, bu barədə detallı məlumatlar verəcəm sizə. Sərvisizlik olmasın, tam məlumatlar çatdıracaq sizə. Digər ixtisaslaşma sahəsi trainer olaraqdır. Bu trainer olaraq da ki, lokal deyil, qlobal, Microsoft şirkəti. Yəqin ki, Instagramdan girib baxanlar olur profilimə. Microsoft Certified Trainer dərəcəm var, 4 illik aktiv istasyon vardır. Yəqin ki, Microsoft şirkəti haqqında məlumatınız var. İstifadə etdiyiniz proqramların çoxu demək olar ki, Microsoft şirkətinə məxsus biliyorsanız. Azur proqramlaşdırma hədələri üzrə ekspert Microsoft Certified Trainer. Bir də Huawei şirkətində incident responder olaraq çalışıram. Həm senior software engineer, həm də incident responder olaraq fəaliyyət göstərirəm. Növbəti slayda keçəcəm olmasa. Təqdimatı yəqin ki, fikir verirsiniz, təqdimat bir web saytı xatırladır. Əgər bu sahədə məşğul olursunuzsa, fikir verirsinizsə, logo var,
Burada iplər var, sanki bu üzerine vurulur. Bu da bir psikoloji yanaşmadır ki, gözünüzü öğretsin. Yani tam olarak göstermeyecektir. Bunlar mənim beynəlxalq dərəcələrimdir. Zəhmət olmasın mən də sayıq için. Website nədir? Mən özüm bura Araz Marketi qoymuşam. Çünki Araz Market və Doğru Market deyəndə istərsiniz insanların fikri dağılıq olanda bir yerə cəmlənə bilir. Website barəsində təəssürat yaratmaq üçün. Özünüz də bilirsiniz ki, bir biznesi başlayan zaman onu əlbəttə ki, elə aləmə, qonşuya falan deyirsiniz ki, məsələn, mən filan biznesi başladım, tanışlara bildirirsiniz. Amma bunu rəqəmsal platformada da tanıtırmaq lazımdır. Rəqəmsal platforma dediyimiz nədir? Website üzərində tanıtılır. Website burada gördüğünüz gibi online dünyamızın biz kartdakini düşünəbilərik. Bizi tanıdan bilirsiniz. Araz Marketi, Nova Marketi və yaxud da ki, hər hansı bir market olmazsa, hər hansı bir biznes olsun, bu website-dır. Bu da sizə necə xidmətlər verir, istifadəçilə necə xidmət verir. Məsələn, sən bir məhsulunu satmaq istəsən, öz web-saytını yaradırsan və onun haqqında məlumatlar yerləşdirirsən. Və ya hər şey qoydun kənara. Bu sahəni öyrəndin və deyirsən ki, məsələn, mən şirkətlərə müraciət edeyim, mütəxəssis kimi. Mütəxəssis kimi biri var ki, sən bu fırsatdan onları dastan edirsən. Biri var ki, tamam saytını imkanatırsan, deyirsən ki, məsələn, mən saytıma daxilin, mən haqqında məlumatlar öyrəndim. Bu daha peşəkardır, nəyin ki, yox o. Bəs sayt üçün web-saytların yaradılmasında üç əsas yanaşma. Bu artıq belə deyək, sırf peşəkarlara hədəflənən bir slaytdır. Niyə görə? Peşəkar olmasın, lap belə deyək də, sahə haqqında bilikləri olan şəxslər olsun. Niyə görə mən bunu burada vurguladım? Çünki yeni başlayan bir insana deyə bilərsən ki, HTML CSS öyrən, tez iş tapacaqsan və nə bilim, səni yüksək gəldiyi məbləğ göstərəcək. Yeni başlayan buna alınacaq indiki bölümdə. Amma mən istəyirəm ki, bu seminarda sizə daha dürüst yanaşmalar. Yəni, digərləri kimi deyəcəm, HTML CSS JavaScript öyrən bəsləmsən, sən artıq evdən oturub, senior olacaqsan, bu qazanacaqsan, bu mümkün deyil. Ona görə də reallıqları deyəcəm, niyə görə? Bunu keçmədən öncə istəyirəm ki, sizdən belə kiçik bir müzakirə aparaq. Süni intellekt barəsi eşitmişsiniz. Təhsildə istifadə edirsiniz onu. Hansı süni intellekt? İmtahanlarda. Biliyorlar ki, çox imtahanlı düzdür, o qədər yararlı bir cavab verir. Amma hansı süni intellektdən istifadə edirsiniz? ChatGPT. Başqa? Gemini. Copilot. Copilot. Bəli, GitHub üçün o extension var. Bir mif var, yəni o barədə məlumat verəcəm. Sizə web-saytdan yaradılmasına üç əsas yanaşma mövcuddur. Bu nə demək? Yəni web-saytda yaradan zaman sən WordPress, Wix, Canva falan izah edəcəm onları. Bu kimi platformalardan istifadə etsən, bu platformalar deyildə no-code. Görürsünüz, yəni sözü tərcümə edəndə ən azından bizə bir fikir bildirir. No-code nə deməkdir? ISO-code yoxdur. Yəni bu o deməkdir ki, yeni başlayan biri, bilməm fikirlərinizi yoxdur, bəlkə dinləməyinizdə var, amma çoxumuzda belə bir şey var. Bir dizaynerdir, öz web-saytını yaratmaq üçün neyini? Deyir ki, məsələn, mən web-saytı yaratmışsın, niyə görə boş-boş öyrənirsən? HTML, CSS, JavaScript, nə bilim, arda-arda öyrənirsən. Mən də WordPress-i bir gün öyrəndim, web-saytını yarattım. Yəni görürsünüz bunu. Bunlar web-sayt yaratmağı sürətləndirən alətlərdir. WordPress var, Wix var, indi süni intellekt var. Demək olar ki, telefonlarımızın çoxunda, Instagramda da bu var, bəlkə qarşınıza çıxır. Mən danışdıqca telefon dinləyir onu və sizin qarşınızda YouTube-da və ya Instagramda qarşınıza çıxacaq, Wix-dən çıxacaq, WordPress-dən çıxacaq və ya da sözünüzdə. Bunlar gedir no-code platformlar. Yəni sən burada kod yazmırsan, götürürsən hazır elementləri, sürüşdürüb atırsan, olur web-sayt. Amma bu sizi qətiyyən proqramçı eləmir. Niyə görə izah edəcəksiniz? Süni intellekt alətləri, çoxumuzun kabusu. Çoxumuzun deyəndə ki, işini bilən adam bilir ki, bu kabus deyil. Amma 4-5 aylıq hər hansı bir özəllik işləyən, 4-5 aylıq kursların məzunları, siz o təbii ki, bütün məzunlara söz verir, bu qısa bir müddətdə özünü mütəxəssis hesab edənlər nədir? Deyir ki, süni intellekt alətləri bizim işimizi əlimizə alacaq. Bu çox absurd fikirdir. Onu izah edəcəm. LinkedIn-də bu haqda da çox yazılır. Bəli, çox yazılır. Hətta mənim də demək olar ki, iki ilə yanaşma var. Hətta biri demişdi ki, yox, ümumiyyətlə mümkün deyil. Bəs nə bilim, mən bir dənə prompt yazdım, prompt yeri gəlmişkən yazıya edirlər. Məsələn, bir sorğu var. Yazır, o sorğunun yekində mənə bir web-sayt yazırlar. Bəlkə bir dənə sorğunun web-saytları. Bu real bir şey deyil. Sadəcə sayt əmrlərdə onun mümkün. Web-saytların sıfırdan və ya hazır kitabxana yaxud frameworklar vasitəsilə qurulması. Və bu üç əsas yanaşma var web-saytlara qərarında. Bəli, əsas üçüncüdür. İndi izah edəcəm. Niyə görə bunlar bilmək lazımdır. Növbəti slayt üçün zəhmət olmasın.
WordPress. Gireriz. Şimdi burada tam göstermeyeyim. Sistemi gösterelim. Götürdü, sürüştürdü, attı, ne bileyim, web sayfaları aldı. Orada neyse yazdı. Mesela foto çıktı, kutunu götürür, ödeme sistemi ve sayfaları bakır. Bunlar yerleşik, bu da olur web sayfa. Ve web sayfa geçelim. No-code platformaların üstünlükler. Bak burada yazmışam. Kodlaşmanın bacarığı tələb edən, yəni heç IT-dən birlikdə anlaşıyoruz. ISO adı üstündə bu günləri demək olar ki, yeniyetmələrdə, hətta bəlkə qarşınıza çıxır, 9 yaşlı, 10 yaşlı biri web saytını hazırlayır və təbii ki, bu da gözəl bir şey. Niyə görə? Çünki bizim zamanımızda internet o qədər yayılmamışdı və çox adam internetin çıxışı yoxdur. Bu məlumatlara sahibdir. Amma indi 8-9 yaşlı bir uşaq artıq öz web saytını yaradır. Bu həqiqətən kifayət qədər üstündür. Onun bu kod platformasını istifadə edək yaradır web saytları. No-code platformaların üstünlükləri, hazır şablonlar və minlərlə plugin mövcuddur. Plugin bilsiz nədir? Məsələn, çoxla məzunluq kodlayanda deyirlər ki, sən niyə gördün o qədər əziyyət çəkirsən, nə bilim, ödəmə sistemi qurursan. Bəli, ISO, yəni kiçik bir komponentdir, götürür, sürüşdürür, adlı, oldu ödəmə sistemi. Axı bu, indi o barədə deyəcəm ki, niyə görə onu tercih edilməliyik. Hazır plugin var, mən qüvvətini üçün ödəmə sistemi tezəyim, hazır olarkən. Amma təbii ki, hər şey olur. Az vaxt tələb olur, düzdür. Siz saatlarla bir gün ərzində web saytı məsələn, sizə real bir senaryo deyim, bu mənim qruplarımda olub. Bir tələbəm 5 aylıq kursun məzundur, yəni bitirib əməli başlayıb, o back-end'ə keçib. Back-end'in haradasa bir ay əslində 3 aylıq proqramda ümumilikdə. Demək, back-end'i keçdikdən sonra görən bir tələbə ağlayaraq gəldi ki, müəllimdən bir tanışım dedi ki, sən boş-boşuna bu proqramlaşdırma öyrənmişsən, mən bir günə web saytı yaratdım, hətta ödəmə sistemi falan. Deyirəm ki, yəni bu mümkün deyil, ola bilməz. Bir yox əməli, göstərdim ki, WordPress və ya da Wix platforması istədiklərsə, oradakı pluginləri birləşdirib ortalıqda web sayt çıxarır. Mən onu izah edim ki, bu belədir. Əgər sən ümumiyyətlə kiçik bir şirkət standartına getsən, onu yaratdığı sayt qəbul oluna bilər. Amma sən bunu qlobala çıxara bilməyəcəksin. Niyə görə? Çünki o saytda boşluğu var. Kiber boşluğu var. Kiber anlaşılır sayılır. Düzdür ki, daha az vaxt tələbində və istifadə etmək asan. Həqiqətən də web sayt yaratmaq bir saatlara alır. Növbəti sayt keçin zərfəmizə. No-code platformasının çatışmazlıqları. Yəni, bu nə deməkdir? Yəni, o platformada olan mənfilər. Mənfilər nədir? Tam elə buna bayaq dediyim və ətrədiyim mövzuları. WordPress bizə çevrik bir şəkildə WordPress-i, Wix-i, süni intellekt alətləri, həmsə Figma-nın özündə də var. Mən Figma-nı görmüşsə yox, web saytı dizayner yaradır. Sonra onu düğməyə basıb çevir onu web saytı. Amma onun hansı mənfiləri var, bu slaytı təqdimat olaraq vermişəm. Bunu işvari olaraq sizə məruzə edəcəm. Yəqin ki, bu günləri bu dövrdə şahid olursunuz nəyin, kartlardan pulların çəkilməsi hadisələri. Çoxumuzun başına gəlir. Hətta bir qism şəxslər deyirlər ki, biz ümumiyyətlə kapital bankda pul saxlamaq lazımdır, filan bankda pul saxlamaq lazımdır. Əslində, belə deyək, banklıq bir şey yoxdur. Onlar sizə link göndərirlər və siz o linkə girib məlumatları daxil edirsiniz. Bunun məsuliyyətini bankdaşın olmalıdır. Və ya da siz zəng vururlar. O üstün intellekt alətlərindən çox olur ki, zəng vururlar, sanki bir tanışının səsi kimi. Danışır o insan və nə baş verir? Bu zaman o sənin verdiyi məqsəd məlumatlarını götürür. İndi web saytlarda da bu belə bir şey var. Yəni aktual mövzuda. Web saytları necədir? Məsələn, siz yəqin ki, Kapital Bankının web saytı üzərində, hər hansı bir bank üzərindən onlayn alışveriş eləmişsiniz. Yəni çox adam Trendyol mobil tətbiqdə alışveriş edir, amma web sayt üzərindən də alışveriş edir. Web sayt üzərindən alışveriş edəndə, əgər sən WordPress kimi platforma ilə sayt yaratırsansa, bunlar köhnə platformalar, kodlar deyil. Məsələn, PHP deyilən bir dil var. O dil öz-özünü dəstəkləmir, öz-özünü yeniləmədiyinə görə. Orada kodlar demək ki, çox köhnədir. Və o kodların internetdə, ümumiyyətlə bir dənə boşluq sözü yazsaz, İngilizcə qarşılığı yazsaz, məsələn, belə deyək də, orada PHP-nin boşluqları. Görəcəksiniz ki, sizə bir dənə skript verir və o skriptdən, məsələn, kiber təhlükəsi öyrənsəniz, sən rahat PHP-də yapılmış saytları görə bilərsən. Ona görə də biz deyirik ki, no-code platformaları çalışmazlıqlar arasında var, kiber hücum olaraq saytlar. Əgər sən bir şirkət söhbət edirəm, yaxşı proqramçılar gedir. Əgər yaxşı proqramçı olmaq istəyirsən, sən bilməlisən ki, hansı texnologiya yazılmasın, hansı qayda kod yazılmasın. Bu çox önəmlidir. Və mən sizlərə keçəcəm.
Bu hücum texnikaları arasında bir neçəsi var. Məsələn, brute force var. Yəni bunlara adını deyirəm ki, elə bir internetdə araşdırın, sadəcə məlumat xarakterli. Bu texnikaların kiçik kodlarla sizin tətbiqlərinizi sızda bilər, web saytlarında sızdıra bilər. Yəni burada bir neçə texnikalar mövcud olar. Mən onu misal sormuşam ki, bu şəklin üzərində. Fikirlərsizsə, brute force cəhdiylə nə baş verir? Orada göstərir ki, məsələn, 2 mövcud şansın var. Hətta bunu sıfırlayıb saytınızı qıra bilərlər. Növbəti sayt keçəcək baxımıza. Süni intellekt alətlərinə gəlmədən öncə. Deyək ki, kiber haqqında danışdıq. Bəlkə kiber haqqında indi sadə bir formada izah etməyə çalışdıq ki, çox uzun bir təəssürat yaratsın. Amma deyək ki, bundan da belə məlumat olmayan şəxslər ola bilər. WordPress-in bizə nə kimi mənfisi var? WordPress sənə icazə verir ki, sən belə deyək ki, öz ideyanı gerçəkləşdirəsən. Səni məhdudlaşdırır, səni salır çərçivəyə və deyir ki, məsələn, mən sənə nə bilmişəmsə olur. Götür, sürüşdür, artıq yaratır saytı, amma qətiyyən bir şəkildə necə bir şey bilməzsən. Sən bu saytı öz ideyanı verə bilməzsən. Ona görə də biz WordPress kimi alətlərdən istifadə etmək, əgər öz xəyallarınızın ki, web saytı yaratmalısınız. Süni intellektlə web saytına yaradılması, bu da müasir dövrün belə deyək də mülklərindən biridir. Niyə görə? Çünki deyirlər ki, mən bir dənə prompt yazdım, web sayt yaratdı və sayt bu ad yaratdı. Təbii ki, onun yaratdığı web sayt bir aylıq kursun məzunu olan şəxsin yaratdığı web saytına yaratılacaq. Siz web saytı kimi baxın. Bir proqram kimi baxın. Bir proqramçı kimi yetişin ki, biləsiniz ki, sizə bir faydalar olabilir. Buyurun, buyurun. Buyurun. Onun şəxsi informasiya zərəri odur ki, siz bilmədən, indi mən proqramlaşma zərərinliyim, yəni gündəlik həyatımızın. Biz bəzən söhbət edirik, GPT ilə, o premium versiyasıyla. Bütün dərdimizi danışırıq, dedik ki, ne yaxşı, bizi dinləyən insan yoxdur. Biz free bir dənə pulsuz bir psikolog danışırıq və oyunu danışırıq. Biz fərqində deyirik ki, o bizim məlumatlarımızı yığır. Təbii ki, bu da bir yalandır ki, o sizin məlumatlarınızı yığacaq, sizə belə bir şey edəcək. Heç kimin durub işlər güclər yoxdur. Bizim haqqımızda məlumatları bizim əleyhimizə çıxaracaq. Bu sadəcə yalan sonunda. O sadəcə deyil, sizin məlumatlarınıza görə sizin maraq dairənizi kəşf edir. Sizin telefonunuzda süni intellektdən yox, qorxmalı olduğunuz orada sizi dinləmələri. Niyə görə? Əslində, əgər biz bu məsələ qorxuruzsa, o sizi dinləyir və sizin səsinizi qeydə alır. Amma bir şey var ki, qorxu təmin olur. Siz səsiniz bazı yazıldığına görə, siz onun danışdığına, siz səsinizi kiber cinayətkarda hər hansı bir avatar bir siz əldir. Məsələn, profil şəklində yaradan zaman o istifadə etdiyimiz o insan. Məsələn, o səsi ona uyğunlaşdırıb sizin adınızdan fake videolar yaradır, yalancı videolar. Bunu sızdıra bilər internetdə və hətta sizin əzizlərinizi, liderlik çoğunluğunun əzizləri müəyyən qədər yaşa sahibdir. Məqsədli fərqli yaşlarında. Sizdə belə təhlükə var? Bəli. Telefon sirisində belə təhlükə olur? Telefon sirisində əlbəttə ki, əgər təhlükə, onların yaradan təhlükə məqsədini yaratmır. Onları yaradan şəxs marketing cəhətdən yaradır. Niyə görə? O sizi dinləyir, sizin bütün məlumatları götürür, sizin maraq dairənizi kəşf edir və Instagramda qarşınıza reklamlar çıxır. Yəni, sırf bu meta necə olur ki, sizə ödəniş müqabilində fikir verirsinizsə, misal siz deyək ki, ödəniş reklam olursunuz, bir başqasının qarşısına çıxarır. Necə olur ki, məsələn, mən deyək ki, kompüter kurslarına maraqlanıram, IT xidmətləri, qabağıma IT reklamları çıxarır. O demək ki, onun bir xüsusi alqayıtı var. Yəni, ziyan necə olur? Və bayaqları qeyd etdim ki, siz səsinizi götürərlər, qeydə alırlar və kiber cinayətkar bunu sizin əliyinizə istifadə edirlər. Özünüz də bilirsiniz ki, yaxınlarımızı qeyd edəklər, o sizə də IT monoza olan insanları alır ki, çox asan. Hətta bu yaxınlarda bilməm deyirsiniz, bir şey yox. Biz onu voice-lə, səslə aldatmayıblar. Azalda qələt olanlardan birinin valideynini, külün qıralı bilməmisi, paylaşılmış. Yəni, Onun qaytarılması qatılır. çox da detallara baxmaq istəmirəm. Mən şəxsən ona inanmıram. Şəxsən mən. Amma vardı, illa ki onun qaytarılması var. Bəli. İlla ki onun qaytarılması var. Qanunla açığı belə deyək də, bizdə o BC-yə görə qanunlar da burada yoxdur. Ona görə ki, IT, ümumiyyətlə internet məkanında dövlətlərin belə deyək də maraq dairələri toxuşmur. Yəni, daha sonra bir-birini uyğun gəlmir. Bunu biz nə zaman verəcəksiniz? Ali məktəblərdə əgər bu ixtisas üzrə təhsil alacaqsınızsa və ya da alırsınızsa, informasiya hüququ deyilən bir fən var. Orada sizə öyrədəcəklər ki, internet məkanında konkret qaydalar yoxdur.
Məsələn, sizdən uzaq, siz bir cinayət işləyirsinizsə, söhbət fakirlikdən gedir. Sizi orada təsvir etmək falan, tutmaq hələ ki, adamın bu qədər boşluqlar var. Tam əksini tapayım. Amma iləride əlbəttə ki, buna bir çare tapacaq. Amma yəni istəsələr eləyəməlidir. Sözsüz ki, yəni elə bilər də. Amma bir şey də var da, VPN-lə başqa bir tür, VPN anlayışı ilə işiniz yoxsa, müharibə dönəmdə deyəlim ki, siz eləmişsiniz. VPN-lə yəni o izləri itirmək olar. Amma əlbəttə ki, sizdən işgal Ölkə daxilində siz jurnalistlər kimi tərəfəsiniz. Ölkə daxilində ola VPN-lərdə istifadə ilə öz gizliliyini qorumaq olur. oldu. Çünki bəli olur. Yəni oldu, amma dedim ki, onun da bizim millətimiz tərəfi olur. Buyurun. Çünki RED nə qədər inkişaf eləsə, bunu kimi inkişaf edir. Bizim də mütəxəssislərimiz də çoxdur. Sözsüz. İndi biz nə qədər əgər ölkə daxilində bir cinayət törədiriksə, bu istənilən bir halda bizim IP ünvanımız göstərilir. Aha, yəni IP ünvanı dedik, bu cinayəti törədən şəxs IP ünvanı istətməyəcək, belə bir yasak deyilsin. Məsələ odur ki, yəni ölkə daxilində ola tam 100% gizliliyi qorumaq mümkündür. Hələ ki, Max Spoofing deyilən bir anlayış var. Max Spoofing samatda belə işlər. O məsələlər. Bəli. IP adresi var, Max Spoofing da var, hər şey var şu an. Yəni, burada elə bir hadisələr var ki, Yəni 100% öyrənmək istəyir ki, 100% gizliliyi qorumaq olur. 100 demək, məsələn, 100 gibi bir şey yoxdur. Bəli. Yox, yox. Düşünmürəm ki, yəni, ya da heç nə etməsin, çünki nə qədər gizli olsa da, çünki öyrənmişsə. Yəni, bu seminarın məqsədi zaten odur ki, sizin hər biriniz və proqramlaşdırmanın nə üçün öyrənməsi o barədə məlumat verəcəksiniz. Süni intellekt alətləri ki, bu bilirsiniz ki, bir yalandır, yəni bunu sizə bir peşəkar bir şəkildə sizə verəcəkdə bir mövzu söhbət edilməz. Növbəti slaydı keçəcəm də olmasın. Bu slaydın hər hansı bir sual yoxdur başqa? Süni intellekt aləti ilə işləməyin üstünlükləri nədir? Bu üstünlüklər sizin imtihanda təbii ki, istifadə etmək olmaz, amma üstünlük tərəf, bəli. Dediği şeyler sana Bəli, dediği şeyler çox sərt çıxır. Ümumiyyətlə, demək olar ki, çoxu atır. Pullu versiyada da belədir ki, yəni free versiyada. Ümumiyyətlə, zamanda qazanmaq üçün. Əvvəldə Wikipedia gedirdik, Google-da hər hansı bir saytlara baxırıq, medium işləyirsiniz, məqalələr oturub, oxuyurduq orada. Amma indi süni bizim üçün hər şey gətirir. Amma yenə də free versiyada o deyil. Free versiya sizi yola verir. Amma bunun belə deyək də, pullu versiya, bəli, premiumda demək olar ki, tam dəqiq məlumatlar çatdırır. Yenə də burada nə olur? Biz qazandıq. Zamanda biz müəyyən qədər qazanmış olduq. Növbəti slaydı keçəcək oldu. Bir neçə üstünlükləri var. Orada təbii ki, elmdir yazılıb, resurslara gəlmək. Bu nə deməkdir? Yəni, zamanınızı boşuna xərcləmirsiniz. Tam konkret mənbələrdə əldə etmiş olursunuz. Süni intellekt alətləri ilə işləməyin çatışmazlıqları nədir? Yenə deyirəm, süni intellekt deyirsiniz, yapay zəka. Yapay zəka nə deməkdir? Yəni, sən ona məlumatı verməsən, kodu verməsən, o sənin üçün hiçbir şey eləməz. O səndən hazır kodları birləşdirəcək çıxarır və bəzən kod anlayışı olmayan şəxslər də burada süni intellektdən bir şey eləməz. Yenə süni intellekt sıfırdan olan bir adam, yəni sıfır biliyi olan bir insan. Süni intellektin qabağında otur, o bir dənə web sayt yaratmaq üçün web sayt yaratır. Əgər sən işini asanlaşdırmaq istəyirsən, sən web proqramlaşdırmanın fundamentini bilməlisən. Bilməyən adam yəni bu işi belə alındıra bilməz. Süni intellektin çalışmazlığı budur. Növbəti slaydı keçəcəkdən sonra kiminizin sualı var idi? Buyurun. Bunların sevdiğin ağası var değil mi? Bəli. Sevdiğin. Sevdi command prompt deyirsiniz. Command prompt və əlavəsində tam olaraq nəzər tutursunuz. Onlarla mesela ne var? Onlarla nəsə, yəni deyirsiniz ki, web sayt yaratmaq command yox. Command prompt adı üstündə, yəni Windows'da hər hansı bir prosesi commandla işləmək üçün. Yəni onu onlara Front-end, back-end və full-stack proqramlaşdırma sahələri. Web saytların yaradılması iki əsas sahədə öyrənir. Bu üçüncü bənddir, sizin deməyinizə. Yəni bizim üçün əsas olan bu mövzu budur. Web saytları yaratmaq üçün biz özümüz neysə müvəffəq olmalıyıq, neysə etməliyik. Front-end, back-end və full-stack proqramlaşdırma sahələri. Web saytların yaradılması iki əsas sahədə öyrənir, front-end və back-end. Bir də çox üzrüsən ifadə ediyorum, müasir köləlik var. Full-stack proqramlaşdırma. Full-stack proqramlaşdırma nədir? Həm front-endi bilməlisən, həm də back-endi bilməlisən. Amma deyərdim ki, gələk bunu əvvəldən bizə təlqin edərlər. Yəni, çünki bir insan yarımçıq bir tətbiq yaratmaqdan sonra yaratmamalı yaxşıdır. Full-stack proqramçı olmanın üstünlüyü budur. Növbəti slaydı keçəcəm.
Front-end proqramlaşdırma, məlumatınız var barədə? Tam olaraq nədir? Ha, buyurun. Web saytın görünən hissəsini. Arzu. Qısa. Eynən, web saytın görünən hissəsi. Məsələn, düşünün ki, bu bir web saytdır, logosu var. Məsələn, sən bu linkə klikləyirsən, buna klikləyirsən. Bu web saytın görünən hissəsi adının front-end. Klikləyirsən filan bir yer açılır, klikləyirsən filan yer bağlanır, ya da bildirişlər, misal üçün, bəli, ISO, yazı yazırsan, bunlar front-end tərəfidir. Növbəti slayt keçəcək atımızı. Keçsə. Bu tələbələrimizin yaratdığı bir saytdır. Mənim sağlık tədəssüsü. Bəli. Hansı tədəssüsü? IT Fence Akademiyada dərs keçmişəm, MIT Akademiyada dərs keçmişəm. Sizin öz akademiyanız. Yox, tam elə bilir, yox. O mənim akademiyamdır, o Babək kəndindədir. Babək kəndi? Bəli, bəli. IT üzrə istəyir. Kəndi tanısınız. Belə, bax, bu gördüyünüz, deməli, web saytın, bu diplom işidir, front-end proqramlaşdırma bitirmək üçün tələbələr belə diplom işi verilir. Onlar hansı istənilən bir web sayt ola bilər, yəni öz istədikləri, arzu etdikləri. Yəni, mən tələbələrə şans tanıyam ki, elə bir web sayt olacaq ki, o sənə gerçəkdə lazım olsun. Yəni, həqiqətən aralarında elə bir tərəfən var ki, bir web saytlarda front-end olacaq. Yəni, mən back-end qapını işləyirəm. Bir dənə sayt gedir, onu sata bilir ətrafına. Ümumiyyətlə, özünüz də bilirsiniz ki, yəni sizə deyim, bu sahədə diplom önemlidir, söz yox. Diplom bir neçə namizəd olanda fərqləndirmək üçün istifadə olunan bir meyardır. Amma bu sahədə əsas məqsəd nədir? Sənin diplomun, sənin layihələrindir. Gördüyün işlər. Bu tələbə ki, bunu hazırlayır. Bunun dizaynı oldu oynandı. Yəni yüksək. Yox. Kabul saytı. Bəli, bax, buna bir sayt görmüşəm bunlara. Demişəm ki, Açıcıda çox qədə. çox elə. Deməli, orada, deməli, dizayn düz o, demək olar ki, bütün proqramçıların ortaq problemi. Niyə görə? Çünki bizim beynimizin bir tərəfi işləyir, digər tərəfi yox. Çünki bizim dizayn qabiliyyətimiz yoxdur. Biz rəngləri ayırt edə bilirik, biz ölçülərdə o belə yaxşı deyil. Figma verilən sonra. Eynən, Figma veriləndən sonra necə çıxarmaya Amma o, bəli, Qırmaqdır yaxşı. necə? O rəngləri ayrı etməsəydi, qırmaqdır yaxşı. Yəni, o qurmaq məsələsi o şey məntiqcə. Yəni, siz beynində rəngləri görə işiqə olmaya bilərsiniz. Yəni, bu normaldır. Adətən xanımlarda dizayn cəhəti daha yaxşı olur, onlar rənglərini işləmək Amma onlar işlərin sizcə əvvəl edilirlər. Necə? Onların süni intelekt vasitəsilə UI dizaynerlər, ya daha doğrusu grafik dizaynerlər əvvəl onları seçəcək. Yəni, belə deyim də, yaradır, özünüz də görürsünüz, özünüz yaratma olur. Amma bir insan yaradıcılığına qabanı keçə bilər. Bir məsələdə baxaq, süni intelektin məsələn, və 10 ildən sonraki süni intelekt fayda olacaq. ISO, 10 ildən sonra, o da nəyə hesab? O da biz ona nəyə data sohbəsi, o qədər daha iyi. ISO, nə qədər data versən, bir o qədər o deyil, öz yəni, öz quyumuzu özümüz qalmamaq üçün nə eləməliyik? Bunları private olaraq hazırlayır. Amma private deyəndə nə olur? Şəxsi paylaşımı gələn olur. Yenə də məlumatlar oradan çəkilir. Bunlar, deməli, bir tələbənin web saytı, hazırladığı web saytlarını gördüyünüz kimi tam belirlikdə front-end tərəfdən desək, dinamik saytı. Tam dinamik deyil də, yəni bu back-endi yox. Növbəti sayt keçin zəmin olmasın. Bu da müxtəlif cihazlarda görünür. Mobil və mobil və planşet. Yəni bir web sayt yaradanda 2012-ci il standartlarını yaratmalıdır. O vaxtda bir matematikada sözü yox. Sayt düzdür, çox məşhur deyil bu sahədə. Hətta dövlət saytların çoxunda responsivlik yoxdur. Teknikan saytı yadınıza gəlir, dövlət imzametləsi. Dövlət girirdiniz, çökürdü sayt. Amma indi dedim var, o təkilləşdir. Bəli, tamamilə yoxdur, peşəkar. Kompüter üçün ayrı web saytlardır, yoxsa... Bəli. Məsələn, indi kompüterdə görülənlər telefona görə fərqli. İkisinin ayrı. İstafol vermədik. Yəni, var ki, çox kullanılır. Slayd atmışlar böyle. Başka bir şey. O var, keçişir. Bütün Azərbaycan'a sağlanır. Ne kadar bir şey bilmiyorum. Yəni, belimizdə producların ruhalı olmaq üçün ən azından təməl IT bilikləri olmalı. Yəni, bu həqiqətən vacib. Ben dostum təşkil edim. Sizin IT bilikləriniz var mı? Yəni, ən azından bu sahəyə giriş etmişsinizsə, həqiqətən özünüzə bilinci də yaxşı verir olsun. Çünki mövcud təhlükələrini uzaqlasınız. Yəni, bu çox vacibdir. Növbəti slayt keçəcək notamıza. Instagram linki. Yəqin ki, proqramlaşdırma səhifələrində bəyənənlər qarşınıza çıxırdırlar. Front-end, back-end olmaq. Standart olan izah etmə qaydalarıdır. Təbii ki, back-end edilib orqulu deyil.
zombi deyil, bəlkə öyrənmək əksinsə daha çox üstünlük götürürlər. Növbəti slayd keçirsiniz. Minlər karikatura vardır, bəlkə də sizin çoxunuz var. Frontend proqramlaşdırma 3 əsas dilin üzərində durur. 3 əsas sütundur. HTML, CSS, JavaScript. Yəni bu üçünü bilmədən, heç birimiz anlaşıcı olub, qarşılıqlı sıralar, iki ələnlərini orada hazır kampanya götürüb yapışdırırız, bu deməkdir ki, siz web proqramçısınız. Web proqramçı üzrüsən, web tərəfdarcı. İnsanlar web tərəfdarcı bilməz, düzgün deyil. Bunu bilməlisiniz, xüsusilə JavaScript-i bilməlisiniz ki, dinamik səhifələri yaradasın, ən azından siz ki, real keçişdir. JavaScript-də qədər hər şey yapışdır. Hamının o da dilsizliyə görə çox müşahidə edir. Hətta praktikdan da götürməkdə çətin şəkildə. Mən bunu belə başa düşürəm ki, tərəflər proqramlaşma təhsillərini C++-la başlayır. Mən belə düşünürəm. O da alqoritmlə başlayanda insan yorulur. Stilə anlasın. Eynən. Yəni, təbii ki, alqoritm vacibdir, amma praktikanı görməyən insan birbaşa alqoritmadan da bəlkə o insanın riyazi məntiqi yoxdur. Bəlkə o insan fondit də təhsil edir, müqayirəsində. Başa ona görə də onu biraz praktikanı göstərmək lazımdır. Riyaziyyət önəmli deyil bizim sahədə. Web proqramlaşmadan söhbət edir. Söhbət machine learning-dən getmir, data science-dan getmir. Yəni, sizə verilənlərin təqdim və data analitikası sahəsində. Yəni, onlardan getmir söhbət. Söhbət edən gəlir. Web proqramlaşmadan ki, bu lazımdır. HTML, CSS, JavaScript. HTML insan fiziologiya üzrə izah etsək, bizim sümüklərimiz, script. CSS dəri səhvləri. Sümük, çünki dəri səhv yoxdur. Script necə göstərir? Budur sənədə. Web saytlar mesela CSS-siz HTML. Onu dizayna gətirir, onu response verir. JavaScript nədir? Damarlardan qanunlar. Necə ki, siz öz-özünü hərəkətə gətirirsiniz. Bunu nəsə əsasmış olur. Damardan qanunlar, əzələ kütləsi sayəsində. Bu da onun kimi bir şey. JavaScript olmasa, web saytları hansı klikləyəndə, mesela burada kliklərin açılmaz. Ya bunu bilmək lazım. Növbəti slayda geçelim. Buyurun. CMD bilmək, bax, təqdimat çox önəmlidir. Bir web proqramçı üçün, məsələn, qarşı tərəfdə bir fikir formalaşdırmaq üçün CMD-dir, komandla işləmək sizə üstünlük yaratacaq. Xüsusilə Linux sistemi. Bilməm, Linux işləmək istəyiyor. Linux sistemini öyrənmək sizi daha çox təşkil edir, nəinki Windows-la işləmək. Çünki Linux sistemi bildiğiniz o komanda şəklində çalışır sistemlərdə. Hətta ki, vektorikəsini satışan şəxslərdə sırf o komanda vəzifəsində çalışır. Onun üstünlüyü məcburiyyət. JavaScript web saytlarında Yarada bilərsin, amma həmin o web saytda linklərdən yoxdur. Məsələn, düşünün ki, web saytda mobil menüyə daxil olacaqsınız və ya da deyək ki, slider var. Bilməm, görürsə yox, bayağı telefon rejimində göstərir. Orada çevrilən məlumatsız slider. Siz slider yaradılmayacaq, çünki JavaScript yoxdur. Başa düşürsünüz. Yəni, bu üçün mütləq web saytının yaradılması üçün. Növbəti saytı keçəcək. Sizin hər hansı bir sualınız var mı? İstəyə uyğun olaraq öyrənilməsi ehtiyac duyulan kitablama və framework. İstəyə uyğun, indi mən burada yazarım, amma bu artıq istəyə uyğun deyil, bu məcburiyyətdir. Amma nəyə seçəcəyim bu məcburiyyət deyil. Məsələn, burada React-dir, Tailwind-dir, eşitinizi çıxmayın, Tailwind-dir, Bootstrap. Bu üçü. Amma sən bunun əvəzində başqa bir texnoloji istifadə edəsən. Onlar deyil, onlar sadəcə işi asanlaşdırmaq üçün. Məsələn, sən framework-dən istifadə edib, yenildən, bunlar bayaqki WordPress-əki kimi deyil. Onlar deyirlər ki, buna bir alət, yəni sən bu deyir ki, sən məsələn bu koddan istifadə edirsən, kodlama biliyin olmalı ki, sən bu saytı arxa ilə çatdıra biləsən. Amma React-da yığılan bir sayt, yəni bunu dediyimizsə, o Facebook tərəfindən yaradır və onun sponsoru Facebook'dur. Mark Zuckerberg onun komandasıdır. Yəni, o deməkdir. O deməkdir, React-ın arkasında güclü bir marketing komandası var, reklamı güclüdür və əlbəttə ki, bu digər rəqəblərini Azam bazarının da çoxu Angular hangi istifadə amma belə Angular Amerikada. Amerikada Angular idi. Hətta vakansiyalar, vəziyyətli vakansiyanın çoxu Amerikada sırf Angular. Sonra nə baş verir? Sıxışdırdı çıxartma olmasın. Yəni tam çıxmır təbii ki, amma marketing güclü olan bir tool seçmək daha şey var. Tool dediğimiz uşaq alətdir. Yəni sən seçimləri bazara uyğunlamalıdır. Həvəskarsan da təbii ki, çox şey öyrənirsən. Bu Tailwind-dir. HTML CSS-in görəcəyin işi rahat bir şəkildə buradan götürə bilərsən. Aristotle. Bu da həmçinin onun gibi bir şey. Web sayt yaratmasında istifadə olunan alətlər. Növbəti sayt keçəcək.
Müsahibədə soruşdular, library-dən framework-dən gəlirsiniz, izah edirsiniz. Library və framework fərqi odur ki, yenə də library, indi mən sonra praktika cəhətdən framework səni məhdudlaşdırır. Müəyyən bir səhifə onu komponentlər verir. Təbii ki, sən ora nə qədər əlavə edəsən də onun ekosistemini dəyişdirə bilməzsən. Siz sual etsəniz, amma kitabını bilsiz nə deyir? Sən bunu kənardan bir dənə bir dənə bir şey deyəcəm, o saat bir yazarına çalışacağım. Yəqin görmüşsünüz, yəni hamınıza üstünü deyirəm, robotlar deyir, Kozmo robot deyirlər. Onun beyninə proqram verirsən, ya da ki, süpürgə, bilməm görürsünüz, süpürgəyə kod yazın, süpürgə deyinə bir təmsil. Bildiğin insan kimi danışır, öyle təmsil edir. Onun içərisində yazılan proqramda STK, yox, library yox, STK deyirlər. O proqramı yerləşdirmək library. Bəli. Hamısı algoritm. Algoritm bilmək başlayır. Orta nöqtələr STK. Biz onu yazdık. Aha. Framework'da bu mümkün değil ama kitaplarda siz değilse bu mümkün. Aslında kağıda onu ulaştırabilirsiniz. Bu benim zamanımda, yani bu pratik olarak görmüşüm. Mən də lazım. Bəli. O lazım. Ha, pratik təbii. Sıra zaten olmaz. Nəzəriyyə də internetdə indirilən məlumatlar. Sən bu internetdə və sayt geçin. Yani bu məlumatdır ki, JavaScript nədir? Yəni, girirsə təbii ki, onu backend proqramlaşdırma sayəsi, backend-dəki nədir? Görünməyən rəqəmlərdir. Yani çok adam backend-də underrated edir, amma indiki dövr üçün backend heç bir zaman, yəni S keçiləsi, yəni sən bu sahibin gözünü keçə bilməzsən. Ayrıca kapital bankdan ödəniş edirsiniz. Bu ödəniş necə təsdiqlənir, necə olub yazılıb ki, məsələn, ödəniş ödəndi. O, bəli. Yəni o arxada baş verən proseslər burada düzdür. Backend dediyiniz olur, bizim üçün nedir bunu təmin edir. Və yaxud da ki, ən sadə bir hər hansı bir web sayta daxil olursan, qeydiyyatdan keçirsən. Ayrıca olur. Məsələn, admin paneli oxuyur, düz deyirsən, admin paneli sizə düz deyirsiniz. Admin paneli, adətən backend gəndə admin paneli gəlir çox yerdə. Amma ən sadə deyilsə, login registr. Məsələn, registr olan bir şey, qeydiyyatdan keçdin. Yəqin düşünürsünüzsə, məsələn, mən kompüterə qeydiyyatdan keçdim, bu necə olur ki, telefondan gəldi, o məni tanıyır. Haradan görməliyim? Demək ki, bu məlumatlar haradasa saxlanılır. O məlumatların saxlandığı bir uşaqlar, adının databazı. Verilənlər vasitəsilə sizə keçəcək, yəni informatikada olsun, ya ali məktəbdə olsun. Deməli, bu backend proqramlaşdırma sayəsi onu verir. Uzaqda bir kompüter olur, biz onu deyirik server, ISO. Sən saytın kodlarını oraya yükləyirsən, onun içində olur databaza proqramları və s. Bunu indi izah edəcəksiniz. Burada deyilir ki, backenddə məsələn hansı dillər var. SQL var, bunu bilənlər bilir. MongoDB var. Mən MongoDB dərəsiyəm. Və Oracle var. Əvvəllər kapital bankı səhvlənsə, databazası Oracle. Sonradan o resim dəyişir. Növbəti slayda keçəcəm anlamasın. Bəli, bəli. Postgres. Backend proqramlaşdırma sayəsi. Bu serveri emotikon olaraq qoymuşam. Yəni bilirsiniz ki, burada server çalışır. GVT, yəni məsələn, sən yazırsan şifrəni misal üçün. Adınız necə oldu? Telman. Məsələn, sən yazırsan Telman 1-2-3. Və sən onu yəqin düşünmürsən ki, sənin şifrən Telman 1-2-3 olaraq Facebookda saxlanır. Bax, o GVT vasitəsilə olur. Yəni, daha sonra GVT orada doğrulama prosesi incəlir. Yəni, onun vasitəsi olmur. Yoxdur ki, məsələn, giriş edən şəxs Telman yoxsa yox. Telman deyilsə, bir-birinizə şifrə səhv. Ona uyğun yoxlamaq var. Başınız. Bu MongoDB-dir. Sənin məlumatların bu vasitəsilə saxlanılır. Node.js bir mühitdir, dil deyil. Mühitdir ki, sən yazdığı kodlar çalışırsan. Əslində bunun mühit olaraq, dil olaraq qarşıdır Express.js-dir. Burada indi yoxdur olaraq. Amma bilin ki, məsələn, necə ki PHP anlayışı var. Node.js Express, eləyətdə saxlayacaqsın. Bu da serveri təmsil edir. Növbəti slayt keçin. Backend'i təmsil edən bilmiyim. Deməli, front-end dostundan tam tələbə uyğun bir deyim. Front-end tələbə yoldaşından gözləyir ki, onlara məsələ edəcək. Backend'dən gələn 500 internal server verir. Yəni məlumat gəlmir backend'dən. Backend'dən məlumat gəlmir. Eynən, client side client xətaları var, server xətaları. Yəni burada bu neyi təmsil edir? Bu bizim hansı qrup yoldaşı təmsil edir? Heç də bilmirəm. Yəni bizim heç də bilmirəm. Növbəti slayt keçəcəm anlamasam. Sertifikaya güvənmə imkanını tüketə bilməyən. O vəbşə bir yapıyoruz. Yəni onun danışma olmaz.
Deməli, xüsusi proqramlaşdırma sahəsi dediyimiz nədir? O bayaqlarda bir kiçik bir çəkilişlərdir. Müasir görərik, amma yəni deyirəm, biz bu görərik kimi qəbul etməyək. Biz naborot bu qəbul edib inkişafdır. Çünki Bir sahədə mütəxəssisləşmə olmuyor, xüsusilə. Bəli. Nə frontu düzəlməkdir, nə də backend düzəlməkdir. Ona görə də bir sahə, backenddə məsələn front sahəsində backenddə bilməyin yaxşıdır. Çünki sən orada işləyirsən API falan. Amma front bir sahədə gələcək. tema bir dənə bir şey deyim sizə, yəni bunu indi düz təsvir etməsiniz, irəli təsvir edəcəksiniz. Bir şəxs ümumiyyətlə əgər proqramlaşdırma sahəsinə gəlsə, IT sahəsinə gəlsə, gözə almalıdır nədir? Bizim sahəmiz həqiqətən də müəyyən müddətdən sonra gəlirli sahədir. Amma bizim sahəmiz bizi komfortdan çıxarmalıdır. Niyə görə? Komfort zonu. Komfort zonu dediyimiz nədir? O rahatlıqla. Yəni sən düşünməməlisən ki, 4 ayda öyrəndin və sıran iş bitir. Xeyr, bu texnologiya daim yenilənir. Bu hücumdan nəticəsi baş verir. Məsələn, niyə görə bu qədər hücum halları baş verir? Bank sistemində və s. Niyə görə? Çünki mütəxəssis özünü yenilənmir. Mütəxəssis özünü yenilənmirsə, adaptasiya. Yenilənmir gözünüzü qabağına gətirməyin ki, siz mütləq nədən asılı olmalısınız. Sizin asılı olacağınız birisi nədir? İndiki dövrdə çox asan. ChatGPT var. Yəni, bizim vaxtımızda Stack Overflow edir, Cycle. İndi daha proteində onu müraciət edilən amma ChatGPT daha çox müraciət olur. Onun nəyi ki olur? Ama şu yola bakıyor. Bəli. Saksızlığa yola bakıyor. Ya, promptus yazılı olur. Çok yaşa çok güzel. Yola biraz. Çok promptu düzgün verəndə, məsələn nə lazımdır? Məsələn, kodun client-sini işləmir. Kodu orası vasitəsində özünü axtarsın. Məsələn, ben o günləri var çok bir gün yaşadım ki, neyse konuyu işləmək, özün o backend əlaqəli idi, Türkiye falan. Səndə nə? Şəkillərdə plugin-lərdə satır, Pardon. orada da save edilən bir dənə funksiya var. Ötdə save yazmamışam. Buradan sonra ay almışam, ey almışam. Axtaram var, səsli satır. O özü zəhmət. O qədər olur. Ben onu eğlendirmek sevdim. Bəli. Onu eğlendirmek sevdim. Ona diyelim ki, açtığımdan şəxsiyyət var. Yəni, çox adam olub belə deyir. Yenə deyirəm, bunlar bu məlumatları çox da ötürmür ki, Ben oturmadım, ondan istedim. Linklərə götürmüş. Ondan istəməniz yaxşı. Deməli, full stack proqramlaşdırma sahəsi həm front-end, həm də back-end. Yəni, bu iki sahəni öyrənmək, yəni Telmandan qeyd-etdiyi bir məsələdir, onu deyəcəkdim. Telman düşünür ki, məsələn, front-endi daha yaxşı öyrən və bunda eksistir. Əslində Telman mən də elə düşünürüm və ya da ki, digər şəxslər hal-hazırda düşünən deməli kifayət qədərdir. Amma bu sahə bitmir. Ona görə də sən təməlləri möhkəm götür. Front-endi bir, back-endi bir, hətta kibir təhlükəsində bir. Ona görə ki, illik gəlir. Çünki bir web tətbiqi yaratmaq olur, onun təhlükəsizliyi də sənin üzərində olacaq. Müəyyən müddətdən sonra. Ona görə də biz özümüzü bu senaryo hazırlamaq. Bu bizim inkişafımızdır. Çox gözəl bir şeydir. Növbəti slayt keçəcək. Görün bu slaytda başqa bir. Full stack proqramçı. Bir ayaqda neyse kəsir, digərdə başqa Tom James əlləşdir. Yəni, full stack proqramçı belə təsvir edə bilərik. Yəni, bir adam üzərində bir neçə məsuliyyət düşür. Amma dediyim ki, bu bizim inkişafımız. Bu sahədə öyrənən şəxs demək olar ki, həm belirlikdə əqli cəhətdə inkişaf edir sözdən səmərasında, çünki daha çox informasiya, bəzən insanlar düşünür ki, el arasında var, çox oxuma dəyər olarsan, əslində o elə deyil. Naborot biz daha çox olduqca, beynimiz daha çox belə informasiya qəbul edici, daha çox inkişaf edir. Yəni, dünya görüşümüz formalaşır, onu dediniz. Növbəti slayt keçin zəhmət olmasın. Görün, başqa hansı məlumat var. Bu nəticədir. Web saytdan yazılması bugünkü dövrdə artıq xüsusi bir bacarlıq deyil. Yəni, 2012-ci ildə olsaydı, HTML, CSS, JavaScript-dən sən sözdən sənasında bir 2000-3000 işlər götürərdi. Sözdən sənasında. Amma indiki dövrdə bu artıq bacarlıq deyil, bu bizim nədir? Öhdəlikdir. Və niyə görə bu sahədən başlamalısınız? Mən incident respond edirəm, yəni, artıq bu vəzifəsi edirəm. Həm də senior proqram təminatının həmsi olur. Deməli, bizə verilən nədir? Web tətbiqin təhlükəsizliyi. Yəni, web saytların təhlükəsizliyinin hər hansı bir insident olanda, yəni kiber cinayət olanda, biz onu təhlil edəməliyik. Bilməliyik, məsələn, bu hücum haradan gəlir, necə olur? Yəni, bilməliyik təhlil edildi, incident respond olur. Yəni, biz burada neyi bilməliyik? Bir web proqramlaşdırma ilə bağlı anlayışımız olmalıdır ki, biz bilək ki, məsələn, bu strukturu nədir, bunu necə sizə bilərlər. Yəni, giriş sisteminin yaradılmasını bilməyən adam, onu necə mühafizə edir? Bayaqlar misal çəkilir, Telman 1-2-3. Düşünün ki, Facebook'un bazasını bu belə yazılır. Yazılmamaq. Bəli, ağır olmalı. Yəni, hətta mən istədiyim belə saytlar var, sırf sizin məlumatlarınızı götürmək üçün. Yəni, əgər şifrə sıfırlama zamanı sizə şifrəniz
o formada gəlirsə, həmin saytda meta qeydiyyatınız olur. Mən də Çox oldu. olsun. Bəli. Mən də oldu. Şəxsən telefonum. Biraz sonra onu rəhbərləşdirin. Çünki yenə mükəmməl sistem yoxdur. Düşünməyin ki, Facebook'dur, Windows şirkəti. Aynen. Belə nəticə olaraq. Bəli. Yəni yüksək bir dənə simvol olmalı. Şair ola bilər, altdan tərəf ola bilər, nə bilim, nida ola bilər, bir böyük hərf olsun, bir kiçik hərf olsun. Çalışın ki, standart şifrə qoymayın. Düz bizim üçün çətinliyə görə. Hər yerdə. Mən sizə deyirəm, amma mən özüm mənə verəmirəm. Yəni sizə məsləhət verirəm, amma özüm verəmirəm. Hər yerdə eyni şifrədir, amma bu düzgünlüyünə görə. Çünki bir dənə sistem qurmalıdır, avtomatik olaraq bəli, hamısı sıza bilərlər. Bunu diqqət edin. Şifrəni elə qoyuram ki, gələn səfər təsdiqləmə kodu gəlməyəcək, şifrə yadıma düşür. Yəni bir hal var, bir vaxtlar elə idi, amma sonradan kanunu bildirdiyi kimi eyni qoymuşam və bu da yaxşı bir şey. En yaxşısı adınızı qoyun, amma bir iki qoyun. O tövsiyə olmasa deyil. Mesela bazı saytlara girəndə, indi kesin saytlar, kitablardan istəyirlər, versiyalar zaten girəndə, amma ümumiyyətlə, Google'dan qeydiyyatın qismi olur da, daha rahat. Mesela daxil olduğumuz sayt əgər etibarsızdır və ya bir müddət tanımara bu arxa planda neyini? Biz orada öz hesabımız, akkantdan daxil olanda, bizim akkantumuz üçün hansı problem yarananda heç bir problem. Əgər bu bununla daxil olursunuzsa, nə bilim, orada Slack var, yəqin işlədirsinizsə, Slack'dir, bildiğim də Discord yoxdur da, Slack'dir, bu bir də başqa bir sistemdir. Bunu bildirsiniz. Çünki həmin sayt təsdiqlənməni alanda bu onun hamısını yoxdur yəni. Ondan sonra yəni o var buna. Onun yenə mükəmməl bir sistem yoxdur, ola bilər, amma yəni çox da cüzü bir sistemdir, o cüzü bir sistem istifadə edilməz. Növbəti slayt keçəcəyini tanırsam, böyle növbəti slayt qaldı mı? Hə, sualımız. Aslında IT-yə başlamaq üçün kompüter biliyi təhsildir. Bəli. Ya da sıfırdan başlamaq olar. Niye böyle? Çünki kompüter bilmirsən, gözəsən danışırsan. Belə deyirlər, kompüterdən bilmək deyəndə başqa cür. Mən söndürməyi anlama bilmirəm. O nəzər ait olaraq. Real alırsa, yəni bu sahəyə girmək istəyirsən, bilməlidir ki, kompüter söndürüb yanılacaq və ya da ki, həqiqətən olur. Yəni ən azından başlamaq istəyirsə, onu düşünəcək qədər məsələ. Yəni kompüterin işləmə Ən azından bilməli anlatılar. o dediyiniz gibi siz hansı sahədə IC və biz onu belə practice-də öyrənilir. Söz problemsiz mənə razılaşarsınızlar. Practice-də öyrənilir. Heç bilmədim, məsələn, ana platlarla da RAM, nədim, hardware ilişki, neçə slot var. Yəni sən bunu bilməyə məcburiyyət deyil. Onsuz da Fuad müəllim kimi, misal peşəkar var, bunu sizə öyrədəcək. Əsas məsələ nədir burada? Əsas məsələ odur ki, başlayın. Hardınıza başlayın. Yəni sıfırdan başlayın. Amma da sıfır deyəndə təbii ki, tələbələrlə deyəndə hansı mümkündə klaviatura toxundan qorxurlar. Yəni qorxursunuzsa, əgər psixoloji olaraq hazır etsinizsə, mən deyərdim ki, o tələbə sahibi. Bunlar üçün qıraqdan deyirlər ki, sizin iş ora başlarsa, işiniz olmuyor. Amma görə motivasiya düşür. Nə barədə? Yəni bunlar məsələn iş görürlər. Bunlar dostlarımızdan deyirlər ki, siz də pazarda verirlər. Siz fakirliyiz, söhbətini edəcəksiniz. Çünki baxın, etik var, nə bilim, politik var, etik var, fakirliyin mövzularında. Ümumiyyətlə, bunu yalnız saxlayın. Nə qədər olsun, buna icazə olmayacaq. Hətta platformalar var ki, onu konkret öyrətməyə, yəni ki, yönəlik deyirlər. Öyrədirlər və açıq aydın deyirlər ki, sən bundan etik məqsədlər üçün istifadə. Qəlibə proqramlaşdırmanı bildin, öyrənir, keçir ki, vətəndaşlar. Öz sən tətbiqini qorumaqsan, sən onu başqa bir yöndə öyrənməməsin. Yəni düşünün ki, sizin zamanınıza qədər bu artıq necə iş olur da, qanuni tənzimlənənlər sizin əleyhinizə olur. Çünki çalışın ki, nəsə öyrəndik, öz mənfəətinizi necə mənada. Yəni bunu sən öyrənirsən ki, necə ziyan olur. Yəni onsuz da bugün şirkətlərin çoxu, əgər səni bu vəzifə özü işə qəbul edirsə, ehtiyac yoxdur. Hər hansı bir pis niyyətlər olur. Buyurun, sizin sualınız var dedim. Kompüter başlamaq istərsə də deyil. Hə, yox, ehtiyac yoxdur. Onu zaten yeniden mütəxəssis. Nə qədər JavaScript Doma qədər bilə bilərsiniz. Əgər web saytlarınızsa, DOM mövzusu var.
Orada öyrəndik kifayətdir. Yəni məcbur deyilsən. Amma əgər sən back-end işləyirsənsə, yəni bir bazan varsa, orada məlumat çəkmək istəsən, API ilə bilirsən. Onu da öyrənməlisən ki, sən o məlumatı çəkə bilirsən. Yəni API bilməyən insan back-end məlumatı çəkə bilirsən. O görüntülər ancaq front, yəni artıq ola bilərsin. Yəni hətta yeniləm ki, bir web-sayt yapmağa yükümüzü düşürsə, bunu bir aylıq proqramda, 2-3 aylıq proqramda edəsən. Amma mütəxəssis olmaq istəyirsən, ən azından bundan ehtiyac yox. Sizin yarattığınız eyni olabilir. Niyə ki, eyni ola bilər? Məsələn, mən də Skopla çalışmışam da. İndi hal-hazırda, yəni siz mən də yaratsam, siz yaratsınız eyni olacaq. Sözsüz ki, üzərində təcrübəsi var. Yəni, nəinki mən, yəni bir başqası olur. Yəni, bugün gənclərin çoxu, bəlkə görürsünüz, bir yaxşı dizaynla bir web-sayt yarada bilir. Olur da, tələbələr var, yəni dərs istəyən şəxslər var aralarında. Amma görürsən ki, juniorun senior arasında fərq var. Olmaz, senior demək seniordur. Aristo, ya o fərq olmalı, niyə görə? Çünki bu işin security tərəfini biz düşünürük. Biz hər şeydir. Mən niyə görə sizə deyirəm ki, web tərəfəsi? Məsələn, mən bir başqası olsa, bunu deməyəcək. Amma gördünüz mən sənə dedim ki, web proqramlaşdırmanı öyrənməlisiniz elində sonunda. Niyə görə? Çünki sən ki, web tərəfəsə getdin belə, misal, qarşına tutacaq ən rahat sahə penetration testing. Aristo, pen test. O sahəni öyrənmək üçün bilməlisin web proqramlaşdırma. Yəni, yolun SQL database gəldi, mükəmməldir. Hə, yox, mükəmməl. Mükəmməl yox, o sahəni təxəssüsü, amma tən lazım ola bilməzsin. Aristo, yəni mükəmməl öyrəşdirir, çünki mükəmməl sistemi yox deyirlər. Amma bilməlisən gözün qabağına qoyması nəyi? Zamanla öyrənmək. Bir də bu tövsiyədir sizə. Mütəxəssis öyrənmək bir başqadır, özünü self-study başqadır. Niyə görə? Çünki self-study sən yolu azad edərsən. Çünki sizə də indiki gənclərin çoxlara qarşı Türk dili mənbələri. Türk dili mənbələri, yəni mən bunu təsdiq edirəm ki, Türk dili mənbələri yox, yarısız. Mən hamısını əyləndirmək istəyirəm, Türkləri də Deyiləm, onların hər bir əmək anılması, yəni bu çox gözəl bir şey ki, Türk dili mənbələri var. Amma yanlış informasiya var çoxdur. Yəni biz onu işləyir, onun düzgün olması gerekir. Skopla verirlər, biliyorsan, təklif edirlər, abi gəldirəm verirlər. Mən də məsələn heç. Bir mütəxəssisliğində bir zaman verilir. Başqa sualınız var gənclər? Yəni, bir növbəti slide bizə təşəkkürlə bağlı bir şey olacaq. Son olaraq hər birinizə təşəkkür edirəm. Diqqətiniz üçün minnətdaram, yəni dəyərli vaxtınızı ayırdınız. Bilirəm ki, bu sizin çox faydalı oldu. Buyurun. Salamlayıram gəncləri. Burada bu seminarlara keçməklə məqsədimiz, yəni sizi nəyə qədər bu IT sahələri, müasir peşələrlə tanış etməkdir və siz gələcəkdə öz ixtisasınızı seçdikdə, yəni buradan nəticə çıxartmalısınız ki, sizə yaxın sahə hansıdır və siz gələcəkdə hansı sahə üzərində hərəkət edəsiniz. Burada indi hazırda əvvələn çoxdan bu sahədə olan bir insan kimi sizə web-saytın hazırlanmasında front-end, back-end, yəni bu sahələr nədir və bunlar ayrı-ayrı ixtisas kimi də işləyənlər, çalışanlar var, banklarda ya sayt düzəldən müəssisələrdə və ya deyək ki, ümumi full-stack adlanan ikisini bir araya aparan mütəxəssislər var. Sayt biznesi belə düşünürəm ki, heç vaxt ölməyəcək, hər bir şirkətin saytı var. Nə olsa da saytsız hərəkət mümkün deyil gələcəkdə də. Yəni düşünürəm ki, bu da sizin gələcəkdə seçiləcəyiniz sahələrdən biri ola bilər. Çünki bəzi sahələr diqqət edir, amma bu həmişə yaşayan sahələrdən olacaq. Sizə təşəkkürümü bildirirəm. Son olaraq sizə əyləşəsilə başqa bir məsələdə barədə danışacağam. Bundan başqa belə qeyd edeyim ki, Gənclər Mərkəzinin 5 illiyi tamam oldu. Yəni ilk tədbirdə bir çoxumuz iştirak etdik gənclərdən. Mən də bu tədbirdə iştirak edə bilmədim, amma buradan çalışıram ki, öz təbrikimi çatdıram. Başda Nərgiz xanıma, Arzu xanıma, digər Arzu xanıma öz təşəkkürümü də bildirirəm ki, bizə şərait yaratdılar. Burada gənclərə öz IT təhsilimizlə bağlı müəyyən məsələləri aşılayırıq və onların da irəli getməsində müəyyən rolumuz olur. Bir kiçik bizim və Gənclər Mərkəzi adından bir kiçik hədiyyəmiz olacaq sizə. Arzu hamısı dəvət edirəm bura. Bunu mərkəzdə bizim adımızdan haradasa bir saxlayarsınız.
Bu Azərbaycan xəritəsidir. Düzdür, Bakı Gənclər Mərkəzi olsa da, bütün Azərbaycan ərazisindən bura qatılanlar var, gənclər var və bu məxsusi olaraq bizim adımızdan hardasa Gənclər Mərkəzində bir yerdə saxlayarsınız.